Assalamu alaikum değerli izleyicilerimiz, aziz hanımefendilerimiz. Bugün sizleri vətənimizin gəzməli görməli yerlerinden biri olan Şəki şəhərindən salamlayırıq. Şəkiyə gəlmişkən Azərbaycan tarixində məşhur olan və hal-hazırda dünya əhəmiyyətli tarix və mimarlıq abidəsi olan Şəki Xan Sarayına baş çəkməmək qəbahət olardı. Xan Sarayında gəzərkən rastımıza sosial şəbəkələrdə gözəl nəsiyyətləri ilə tanınmış nənə çıxdı. Qərara gəldik ki, nənə ilə yaxından tanış olaq, həm də onun gözəl nəsiyyətlərini sizinlə bölüşək. Bismillahirrahmanirrahim. Hoş gəlirsən, hoş gəlirsən, şəkildən. Nənə bransız məşhur nənəmizsiz. Biz sizi gözəl tanıyırız sosial şəbəkələrdə. Çox sağ ol. Sizi də Allah qorusun. Sağ olun nənə, Allah sizə razı olsun. Nənə, sizlə biraz söhbət eləmək istəyirdim. Sizi tanıyaq. Nənə də neçə yaşınız var? Mənim 64 yaşım var, deyəsən. 64 yaşım. Adınız da Telli nənə. Bəli, bəli. Nənə, dən görürük ki, siz burada bitkilər satırsınız. Bəki odotudur, ömrünüzün olsun. İxlamur çiçəkləridir, öskürməyə dərmandır. Bak, bu kəki odotunu çaya dökürsən. Üzərikdəki bunları yandırırsan, üzəriyib. Baş ağrısı xeyirdir. Bəs bəzi insanlar deyil, adamı gözdən, nəzərdən qoruyur nənə zaman? Yox, sizi Allah qorusun. Üzərik qorumaz. Sizi Allah qorusun. Balada Allah tala qorusun. Bu üzərik xəstəliyə dərmandır. Baş ağrısını yandırırsan. Ayrı bir şey. Ha, onda o iddia edənlər ki, bu həqiqətən insanı gözdən, nəzərdən, bəd nəzərdən qoruyur. Bu hamısı tamamilə boş şeydir. Yox. Sizi Allah qoruyur. Nə istəsən Allahdan istəyərsən. Gözlənən. Bəs bəziləri ümumiyyətlə göz muncuq asır maşınlar. Sanki o da insanı qoruyur. O mənasızdır. O var. Heç nə qoruya bilməz. Sizi, ailəni, insanları Allah tala qorusun. Üzərik qoruya bilməz ömrünüzünüz. Çox sağ ol. Onu yandırırsan, baş ağrısı da xeyir. Nənəm həmişə yandırırdı, 97 yaşı var idi. Deyirdim, ay nənə, bunu niyə yandırırsan? Deyirdi, başım ağrıyır. Biraz yandırsan, başım düzələsir. Ayrı, bir şey yox, faydası olmaz. Məncə sən, nəmizə çox sağ ol. Nənəcan, bu dedikləriniz bizim dilimiz İslami qurduqlarına üst-üstə. Amma bəzi cəmiyyətimizdə baxır, insanlar hələ bunları da bilmədər. Bunları siz haradan bilirsiniz, haradan öyrənmişsiniz? Onu 97 yaşı var idi, ata nənəmi. Həmişə onu yandıranda arabir, deyirim, bu nədən ötəridir, mən həmişə deyirim. Deyirdi, başım deyirdi, ağrıyır. Onu yandıran kimi tüstüsü başıma dərmandır. Onun toxumlarını atırsan, təzikə xeyirdir. Ayrı bir şey xeyir ola bilməm. Yox, valla, gəlməm. Aydın, mənəqən, çox sağ olun. Nənəcan, bir də bəzi videolarınız var, baxıb, çox xoşumuza gəldik. Siz evlənənlərə gözəl nəsiyyətləriniz var. Bilirsiniz ki, son zamanlar cəmiyyətinizdə boşanmaların sayı gündən artır. Ən çox da bu gənc ailənin arasında, yeni evlənənlər həmən də boşanırlar. Bu da azmış kimi, bir çox televiziya verilişlərində qadınlarımız gəlir ərlərindən, ərlər gəlir qadınlarından, və bu qadınlar qaynanlarından, qaynatılarından şikayət edirlər. Nə bilim, biabırçılıqları birbaşa sosial şəbəkələrdə bildirirlər, televiziya verilişlərində bildirirlər. Siz nə düşünürsünüz bu hafta? Mən uşaqlıqda 16-17 yaşım olanda, tərifləmək olmasın, atam, anam, qonşuda gəlin qaynana dalaşardılar. İndi də var. Gəlirdilər, indi atama aqsaqqal kimi deyirdilər ki, ay aqsaqqal, qaynana deyirdi, bu gəlindən biraz naraziyəm. Bilmirəm, nə danışırdı, nə deyirdisə, deyirdi, geç gəlini çağır, yanıma gəlsin. Gəlin də gəlirdi, atam ona höyət verirdi. Mən yadımda birinci ona deyirdi ki, qonşuya çox getməyəsən. Gəlin xeyrağına deyirdi. Deyirdi, gəlin xeyrağı deyirdi, qonşular gəzəndə üzünün nuru tökülür. Nə gözəl nəsli. Bax, mən onu işitmişəm. Bunlara öyüt, nəsiyyət verirdi. Deyirdi, bu qaynana qocadır. Onun da qulluğundadır da, yəni. Bu ölüm kim dünyasıdır. Amma neyisə, sözünə baxırdılar. İki gündən sonra gəlirdi qaynana, deyirdi, ayaq saqqal. Allah sana özün ömür versin. Gəlinim yoluna qayıdırdı. Amma indi gəlin qaynana davası olanda onu aralamırlar. Biraz öyüt, nəsiyyət vermirlər. Və ümumiyyətlə, nənə, bu ailə daxili problemləri çıxıb televiziyada, verilişlərdə danışmaq düzgündür mü? Düzgündür. Onu gələk çəkiliş eləməsinlər.
gizli olsun. Bəli, düzgündür. Ayıbı örtsünlər, xətaları örtsünlər. Düzgündür. Valla. Onu kərək bir hinci də elə bir adam yoxdur ki, bunu yoluna qoysun. Allah'a emanet olasan. Elə şeylər işləndə o saat atamanam yadıma düşür. Valla, sizin ölənlərə rəhmət olsun. Həmişə rəhmət oxuyur Şəkidə də ki, Allah təala o kişiyə rəhmət olsun. Hamısını yoluna verirdi anam da. İyidi qaynana da, onu da bir bağrağa bas. Yimanı qoy, işmanı qoy, niyə arada söz söhbət olsun? Sizi dinləyəndə nə adam görür ki, qız gəlinlərimiz nə qədər yumşaq olarsa, aynada o qədər mehribançılıq olar. Ay sağ ol, ay sağ ol, çox adam hamısı deyirlər, ay nənə nə gözəl danışmışsan. Biz yumşaqlığı buyurursun. Hətta bizim Peyğəmbərimiz sallallahu aleyhi ve sellem də belə buyurub ki, bir işdə yumşaqlıq olarsa, o işi bəzəyər, yəni o işi gözəlləşdirir. Maşallah, maşallah. Siz də bunları buyurursunuz, nə gözəl, çox sağ olun. Atam demiş, onu deyirdi, bax, mülayim olmaq lazımdır. Allah emanet olasın. Minnətdaram nənə. Ona görə ki, o saat səsləmir, kəsilir. Düzdür. Gözəl nənə. Valla. Gənclər var ki, evlənməyə hazırlaşırlar. Yeni, belə deyək də, həyata qədəm qoyurlar, hazırlaşırlar. Onlara nə nəsiyyət edərdiniz? Təzə evlənmək istəyənlər. Təzə evlənənlərə də bunlara ailə xoşbaxtlığı arzulayıram. Onlara da bir öz nəsiyyət verirəm ki, o öyə tüfəndə də, daha indi burada oğlanın atası, anası, orada da sözlərini biraz sakit olsunlar. Qaynatıya, qaynanıya qarşı mehriban olsunlar. Yoldaşlarına qarşı mehriban olsunlar. Bunlar sözə baxsalar ailə dağılmır. Heç bir oğlan da istəməz ki, mənim ailəm dağılsın. Qadın xeyləri nə yaxşılıq sən yarada bilər. Valla, onu da bir rəhmətlik deyirdi. Mülayim olmaq lazımdır, dinləri şirin olsun deyirdi. Bəs aralarında mübahisə olarsa, sözləri çəkərlərsə cavab verməsinlər. Qızlar cavab verməsinə yox. Qız cavab verir. Bəzən, bəs qız doğru olsa necə? Qız haqlıdır. Haqlı da olsa yenə cavab verməsin. 10 dəqiqədən, 15 dəqiqədən sonra ailədən xoşbaxtlıq olur da, hamı soramdan. Kişi sakitləşəcək geri qayıdır, deyilə. Bəli. Bunlar olsa niyə ailə dağılsın? İki uşaqla, bir uşaqla. Uşaqlar da yetim qalmasın da. Uşaqlar da yetim qalmasın. Sonra qadın da çətinlik çəkir uşağı böyütməyə. Fikirləşsin ki, gənə atası, anası olsa yaxşıdır. Bunun böyüyəndə də belə xoşbaxtlıqla böyüyür. Yetim olmur. Valla. Nənəcan, bəs qaynana qaynatılara nə nəsət eləyərsiniz? Və yeni ailədir, gənc ailədir, oğlandı, qızdır, ailə qurublar, gəlirlər. Bəzən olur ki, qaynana qaynatıqda fərqli yanaşır onlara. Onlara nə nəsət eləyərsiniz? Olsa da yenə qaynata, qaynana, böyük adama pis nəsət verməz. Ağsaqqal da, anadır. Anan sənin heç vaxt pislik olsun deməz. Sənin anandır siyyət, sənin xoşbaxt olasan, sənin də bir iki uşağın olsun. Elədir. Ana da baxıb fərəh eləyər. Heç bir ana balanın bədbaxtlığını istəməz. Oğlan. Elədir, nənə. Çox sağ olun. Sizi də Allah qorusun. Nənəcan, bir də Şəki bilirik ki, gözəl yerinizdir, vətənimizdir. Gözəl yerdir. Bunun çoxlu turistlər gəlir. Bəlkə cinin günündə yüzlərlə yerli və xarici turistlər. Bəli, onlarda bu turistləri nəyi bəyənirsiniz? Turistlərdə mən hər şeyi bəyənirəm. Maşallah. Onlar hamısı mehribandılar. Çox mehribandılar. Nənədən, sizin qəlbiniz o qədər gözəldir ki, siz ancaq müsbətləri görürsünüz. Maşallah sizə. Allah sizə bərəkət versin. Sizi də yarabbim. Elə bir xüsusiyyət varmı ki, turistlərimizdə bəyənmirsiniz? Deyər, məsləhət görərdiniz ki, turistlər özlərini belə aparsalar, belə rəftar etsələr daha gözəl olar. İnanırsan ki, mən burada görürüm. Neçə ildir mən? Dördüncü müdür görürəm. Maşallah. Maşallah. Bu müdür də maşallah, maşallah olsun. Əsilzadə yerlidir, gözəl insandır. Məmməd müəllim. Onu da Allah'a emanət olsun. Amin. Çox sağ olun. Onun da atasına, anasına rəhmət olsun. Nənəcan, sizin nəsihətləriniz o qədər dəyərlidir. O qədər xoşluyuz gəlir ki, biz də ki, şimdi kömür edir, sizinlə biraz söhbət edir. Siz də dəyər adamsın, qiymət qoymuşsan, Allah'a emanət olun. Allah sizdən razı olsun. Sizdən də yarabbim. Bir dənə də bir nəsihət alım sizdən. Günü gündən cəmiyyətimizə baxırıq, insanlara baxırıq. Sanki bu əxlaqi dəyərlər, ədəb ərkan, mənəviyyat aşağı düşür. Yəni, günü gündən zəifləyir. Sizcə bunların səbəbi nədir? Nədən ola bilər? Niyə görmüş bir nənə ki, nə düşünürsünüz ki? Biraz düzgünlük olmaq lazımdır sən. Sən qız kəsin. Düzgünlük olmaq lazımdır. İndi qadınlar da şaşda da Allah təala yoluna qaytarsın, yarəb. Amin.
Çaşanları da Allah Teala yoluna kaytarsın ya Rabbi. Ben onu diyebilirim. Vallahi. Amin. Vallahi. Kiriyat namus da yaxşıdır da. O kiriyat namusu olan yerdə bərəkət olur da. Allah emanet olasın. Allah razı olsun. Nənə, bir dənə də bir xüsusiyyəti sizdə aşkarladık maşallah. Dilinizdən Allah kəlməsi düşünür. Maşallah, bərəkallah, Allah bərəkət. Dualar dilinizdən gətdiyən düşünür. Bəli. Allah sizə bərəkət versin, bu çox sevindirir. Amma bəzi insanlar var cəmiyyətimizdə, belə deyək də, yəni sanki Allahı unudurmuş kimi həyat yaşayırlar. Allah xatırlamaq istəmirlər, təkəbbürcəsinə həyat sürürlər. Haqqına nə sürdü, nə nə sürdü? Onların da çoğunla şeytan keçdi də, Allah onları da yoluna qaytar. Onları da Allah yoluna qaytarsın. Onlar da bir vaxt onları yoluna qaytar. İnşallah. Vallah qaytar. Allahdır xalqımıza hidayət. Amin ya Rəbbi. Mehriban çılıb olsun. Ölkələrimizdə də sakitlik olsun. Nə gözəl. Yəni bizim kanalımız var. Maşallah, maşallah. Bizim də məqsədimiz insanlarda mənəvi əxlaqi dəyərləri inimiz, doğru dinimiz olan İslam dili üzərində onlara çatdırmaqdır. Onların mənəviyyatını zənginləşdirməkdir. Onların ahirətə gedən yollarını asanlaşdırmaqdır. Haqqı çatdırmaqdır. Peyğəmbərimizin sallallahu əleyhi və səlləm yolunu çatdırmaqdır. Ona görə istədik ki, sizinlə belə söhbət eləyək, sizin nəsihətlərinizdə onlarla bölüşək. Sizin bizi izləyicilərimizə, Tövbə Zamanı kanalını izləyicilərinə nə nəsihət edərdiniz? Onlara belə can sağlığı arzulayıram, ya Rəbbi. Onların işləri həmişə uğurlu olsun. Can sağlığı ilə belə uğurlu olsun onların işləri. Allah təala axıra kimi belə başa vursun onlar işini. Amin. Həmişə işıqlı olsun. Çox sağ olun. Orada olanlara da sizə də mən can sağlığı arzulayıram. Allah sizdən razı olsun. O kanalı açmışsınız ha. Bir ki uğurludur da, gözəl kanal. Çox sağ olun. Dənəcan, biz öz adımızdan, kanalımız adından sizə təşəkkür edirik. Sizə Allahdan sizə xeyirli ömür, can sağlığı. Amin ya Rəbb. Allah sizi kimlə nələrin sayını çox eləsin. Amin ya Rəbb. Sizə də ailə xoşbaxtlığı arzulayıram. Mehribançılıq arzulayıram. Allah sizə razı olsun. Balalar olsa böyüsün, pərək götürəsin ya Rəbb. Amin. Amin. Allah razı olsun nənəcan. Allah əmanət olun. Mən də şad oldum. İnşallah yolumuz bir də digər gəlib sizə başlayacaq. Amin ya Rəbb. Mən də şad oldum vallahi. Allah razı olsun. Sizdən də ya Rəbb. Sizdən də ya Rəbb. Çox sağ olun nənə. Minnətdar. Allah sizə razı olsun. Allah sizə bərəkət versin.